Deyirəm, görürsüz də baba bu arxa planda. Bax bu əslində mənim ən zəhləm getdiyim şeydir də. Yəni bu piyada yoludur da. Bax bu kimsə götürür, saxlayır düz piyadanın yolunda. Açığı mən sizə deyim, bax bu dəqiqə mən indi prospektdən irəliləyirəm, oradan Vergilər Nazirliyindən Space tərəfə. Bax bu ikinci haldır. Bax buradan mən üst tuturam bax bunun kimi sürücülərə ki, qardaşım, bu piyadanın yoludur da, bu bizim haqqımızdır. Sən nə üçün bizim yolumuzu tutursan, hə, qardaş? Baxın, bax gördüyünüz kimi. İndi piyada gələcək, keçəcək bax bu tərəfdən. Hə, bu düzgündür yoxsa yox? Yenə də gəlirəm bax o gündəmdə olan məsələyə də. Deyirəm bir-birimizə hörmət eləmək lazımdır. Başa düşürsüz? Birinci insan geri özünə hörmət eləsin. Sonra da ki ətrafdakılara. Özünə hörmət eləməyən o deməkdir ki, ətrafdakılara da hörmət etmir. Ya da ki əksinə. Bu qədər qəlbdən qəlbə.